Əziz izləcilər, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Mən bu günləri sizlerle birlikdə 6-cı sinif Azərbaycan dili ümləştirmə səkların çalışmalarını izah edəcəyəm. Zətn əvvəl bir şəxətinə şey qısəyirəm ki, kanalıma abunə olmağınız və like atmağı unutmayın. Gəlin başlayaq. Zətn əvvəl bir şəxətinə şey qəmpcən istəyirəm ki, kanalıma abunə olmağı unutmayın çünki neçə vaxtdır artıq nə zamandır ki demək olar ki 1 həftə, 2 həftə yaxınıdır ki artıq video atmıram. Videolarıma baxırsınız da abunə olmursunuz. Ona görə də kanalıma abunə olmağı və like etməyi unutmayın. Gəlin başlayaq. O birinci çalışmayla başlayaq. Bu bölmədə incisənətin hansı növləri haqqında danışıldı? Hansı incisənət ha xadimləri haqqında məlumat aldınız? Bu bölmədə incisənətin hansı növləri Naturum ortu haqqında danışıldı? Ha, hə, Natromont haqqında danışıldı, sonra e, portret haqqında danışıldı və başqa mövzular haqqında danışıldı. Həmçinin hansı e, xadimlərə, intesant xadimlərini tanıdıq, Mirəli Mirqasimov, həmçinin heykəltəraşlıq haqqında da. Heykəltəraşlıq haqqında da məlumatımız oldu. Əmirəli Mirqasimov, sonra Mikail Abdullayev rəssamdır o da həmçinin. Bunları yaza bilərsiniz. Yazırsınız Mikail Abdullayev və Mirəli Mirqasimov fəhdim olaraq hansı növləri haqqında? Natürmort, portret, mənzərə və başqa. Aha, 2. Xüsus xüsusiyyətləri felin hansı şəkillərinə aid olduğunu söyləyim. 1. Səslə şəkilçi artımıqlı düzəlir. Bu hansı şəkildir? Şək, Şəkilçilikdir. Birə yazırıq şəkilç Şərt. İçi inçar yalnız deyil sözü ilə düzəldicəyik. Biz bilirik ki, deyil həmçinin vacib şəklində də düzəldə bilər. Amma burada yalnız dediyinə görə, deməli bu nədir? Lazım şəkildə. Lazım. Ası, əsə. Bu şəkildə işlənən feil özündən sonra vergüllü tələb edir. Bu nədir? Bunun əvvəlki dərsimiz idi. Hər zaman özündən sonra vergül tələb edir. Bu nədir? Şart şəklidir. Deməli 3-lü oldu şərt. Şərt amma 3. Dəgəm. Aha. Şərtli 3-lü budur. Mənalı şəkildə düzəlir. Bunu əlbəttə ki, hər birimiz bilirik. Vəcib. Sonra gəldik zaman məzmunu daşıyır. Biz bunu unutmamalıyıq ki, ə, xəbərdən başqa hər bir şə ə, şəkil, feilin şəkli Cəlzəçi məsələsindən danışır. Yəni bura nə yazır? Daşıyır, nə yazacağıq? Yazacağıq əmir. Əmir. Arzum. Arz. Vacib. Vacib. Şərt. Və laz ə, lazımı yazmamışıq. Lazımı da yazaq. lazım. Yəni oldu 5-də. Bildiyimiz kimi felin 6 şəkli var və bildim dedim ki, xəbərdən başqa hər biri gələcək məzmun danışır. Yəni onlar hansılar? Orda əmr, arzu, lazım, şərt, vacib oldu. 6 AE ya ya şəkilçi ilə düzəlir. Bu nədir? Arzudur. Arzum. Deyək arzu. Aha. Ə Əsas əlaməti zaman şəkilçisidir. Bu nədir? Xəbərdir. Zaman şəkilçilərdir. Xəbər. Ə, indi qara hə məşəcəmdə deyil də düzəlir. Biraz bundan əvvəl də dedim, vacibdir bu. Bir dəqiqə. Yazaq. Bunu yazıraq, aha. Va tip. Xüsusi şəkilçi yoxdur. Bu əmirdir. Əmir. İkinci şəxsin təkində heç bir şəkilçi qəbul etmir. Bu da hansı şəkildə? Əlbəttə ki, bildiyimiz kimi. Aha, onda əmirdə. Əmr, əmr. Sonra 3. Feillərin quruluşuna görə növlərini, quruluşuna görə qruplaşdırın deyir. Gəlin qruplaşdıraq. Çıxdı, çıx sözün kökü d, di. Ə, bildiyimiz kimi grammatikdə ona görə bu nədir? sadə. sadə. gözləyir. düzəltmə. balaca-balaca üstünə yazım. və rəngini dəyişdim. miqdarım da burasına yazdım. aha. gözləyir, düzəltmədir. hələk oldu. mürəkkəbdə iki söz. nə düzəldib? m yazıram səhifə üzərindən. bəncimə yaz. bəncimə. aha. deyib gülür də mürəkkəbdir və dəfslə yazılır. Xoşlayırsan, nədir? düzəltmədi. Aha, xoşlayırsan, düzəltmədi. Küsüb barışmaq. Nədir? Bildiyimiz kimi küsüb başmaq da mürəkkəbdir. Səbir et, mürəkkəbdir. Vuruşdu, düzəltmədi. Daha doğrusu, aha, vuranda vurursan, bəli, düzəltmədi. E, sonra bildirmişdim. Burda bu bildiyimiz kimi sadədir. Aha, yazaq, düzəltmədim. Sat acaq, satacaq, satacaq sadədir. Satmaq deyir bir fel var. Tamamla, düzəltmədir. Həmçinin deyir yazaq. Tamamla düzəltmə oldu. İstəzza etmək mürəkkəbdir. Çalış çalışar san ə, sadədir sorur deməli oldu düzəltmə oxuya bilir mürəccəb fikirləşdim düzəltmə bəyəndilər bəyəndilər sadə aha gəlin keçəyin 4-cü çalışmaya deyir ki aşağıdakı bayatın tələffüz qaydalarına uyğun oxuyun oxumaqdan yəni, yazmırag gəlin oxuyaq Dərt ya xamı tanıyır, dərddə salıb sınıyır. Sınayır yerinə sınıyır olacaq. Tanıyır. Yaxam dərddə xamı tanıyır, dərddə salıb sınıyır. Oftu vurub sinəmən, sinəm d olacaq n. Dəymə, yaram qanıyır. Qanayır yox, qanıyır. Burada 10. Aha. 5. Tənbəl deyər, "Ver, yeyim, örtüb yatım, gözlə canım çıxmasın." Atılar sözdə ənin şəkildə olan fel neçə fel var? Baxaq. Tənbəl deyər, "Ver, 1. yeyim, mən yeyim, içim, 3. örtmək, yatım, mən yatım, burada mənsub, ə, mənsubiyyətdə. 4. gözlə gözlə də həmçinin sən gözlə bu da artıq şəkilçiyə qəbul eləmədi yəni şəxs sonluğu qəbul eləmədi bu da canım çıxma mə ə, çıx aha 6 bir də dəyər sözü var o dəyər bu da 7 niçə də nə əmşəkil olan fel var 7 aha gələmizi yenidən qalın edək aha deməli neçə dənə oldu 7 Aha. O, altı gələs, gələsiniz, gələsiniz felər arasında fərqi izah edim. Gəl fərqi izah edək. Burda nə var ki? Kök-çilçiyə ayırmaqlı fərqi izah edəcəm. Gəl, ası, əsi, sınisiniz, sıninasiniz, artıq burada şəxs məluhu. Gəl sözün kökü, a, ən arzu, siz burada şəxs məluhu. Burada nə fərq oldu? Bir lazım şəklindədə lazım. Bu nədir? Arzuda. Arzum. Demə, fərq nə oldu? 1-ci aha nə oldu? 1-ci lazımdır, 2-ci isə arzu şəklindədir. Fərqləri bu oldu. 7. durğu işarəli artırmaqla feili şeir də dərsinizə köçürün. Və də yenəminə də işləmiş feillər hansı şəkildədir? Şəkil feillər kökə çəkəcəyə a, ı, z. Aha, baxaq. Qaytarsan. Gəlin, kök çəkəcəyik. Qaytarsan. Nə oldu? Qaytarsan sözün, qaytar sözün kökü san. Burda nə oldu? Əmr oldu. Aha. Qaytararsan o yerişi. E, Olasam, olarsan sözü var bir yerdə burda. Olarsan. Ol sözün kökü. Ar, er, san, sen. Nə oldu bu xəbərdə? Xəbərdəm. Aha. Qaytararsan o yerişi yerindəcə qalarsan. Qal sözün kökü. Or əs sansəm nə oldu xəbər? Xəbərdir bu da. Qaytarsa o gülüşü hırıldamazsan daha. Hırılda sözün çöçü. Ma mız az əz zaman sansən şəxsə nə oldu? Xəbər oldu. Aha qaytar onları qaytar qoyma sabaha. Bu sözün kökü mamə. Birdə qaytardı elə sözün köküdür. Aha. Və əziz izləyicilər, mən bu günlər sizlərlə birlikdə 6-cı sinif Azərbaycan dili ümlləşdir təkrarı bütün çalışmalarını izah etdim. Sağ olun əziz izləyicilər, kanalıma abunə olmağı və like atmağı unutmayın. Sağ olun.